Ömürləri boyunca heç vaxt cinsi əlaqədə olmayan, ət yeməyən sadular barədə ən maraqlı məlumatları sizə təqdim edirik. Hinduizmin tələblərini yerinə yetirən bu dini icma cəmiyyət tərəfindən müqəddəs sayılır. Onların sayı 4-5 milyon arasında dəyişir. İlk olaraq görünüşləri ilə diqqəti cəlb edirlər. Heç vaxt kəsmədikləri uzun saçları, dini inanclarına aid əşyaları çoxlarının marağına səbəb olur. Onların evləri manastırlar və ya ağaçların altıdır. İllərlə danışmadan sakitcə oturmaq, meditasiya etmək həyat tərzlərinə çevrilib. Marixuana və xaşxaşdan istifadənin geniş yayılması da görünür bu yaşam anlayışına təsir edib. Daha çox maraqlı məlumat əldə etmək üçün kanalımızı izləməyi unutmayın.